Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bu gün Azərbaycan Respublikasının xalq artisti Rafail Məlikovudadə şovun ölümündən 1 il ötür. Xeyriyyəçi Hacı Nuran Rafail Dadaşovun qəbrini ziyarət edərək fotoları sosial media hesabından paylaşdı və bu şərhi yazdı. 16-sı 3-cü ay 2021. Bu gün Azərbaycanın teatr və kino aktyoru Akademik Milli Dram Teatrının aparıcı səhnə ustası, Azərbaycan Respublikasının xalq artisti, şöhrət ordeni laureatı Rafael Dadashovun vəfatından bir il ötür. Onun xəstə olduğunu, onkolooji müalicə aldığını bilirdim. Amma özünü görəndə heç nə bildirmirdim. Əslində mən ona heç bir xəstəliyi yaraşdırmırdım. O Azərbaycan teatr sənətinin alendelonu idi çünki o bizim səhnəmizin Rafael Dadashov idi. Onsuz akademik Milli Dram Teatrını təsəvvür etmirəm. Hələ deyərdim ki, kino sahəsində onsuz yetim qaldı. Rafael Dadaşov o xarizmatik sənətçilərdən idi ki, onun üçün intihar edən gənc qızlar vardı. O isə son nəfəsinə qədər bir qadını sevdi, bir də səhnəyə xəyanət etmədi. Yerin görünəcəyi dolmayacaq sənətkar. Ruhun şad olsun. Allah rəhmət eləsin.